Dünya kino sənayesi daha bir beynəlxalq film festivalında öz məhsullarını nümayişə çıxarıb. Estoniyanın paytaxtı Tallinn'də başlayan Black Nights festivalında dünyanın müxtəlif ölkələrindən 264 film dəvət alıb. Festival ənənəvi olaraq Tallinn'də Birləşmiş Ştatlardan Asiyadək müxtəlif ölkələrdən olan kino xadimlərini bir araya toplayır. Aynı isə bu festivalı işıqlandırmaq üçün yayım hüququ əldə edib. Estoniyanın paytaxtı Tallinn'də Black Nights, yəni Qara Gecələr adlı beynəlxalq film festivalı öz işinə başlayıb. Avropa İttifaqı və FIPIAF tərəfindən dəstəklənən dünya şöhrətli A kateqoriyalı nüfuzlu beynəlxalq film festivalı noyabrın 13-dən 29-na qədər keçiriləcək. Black Nights film festivalı ilk dəfə 1997-ci ildə keçirilib. 18 ildir Estoniyanın paytaxtında keçirilən dünyanın A kateqoriyalı festivalları sırasına daxil olan Black Nights film festivalı Ümumdünya Prodüserlər Assosiasiyası tərəfindən akreditə olunub. Festivalın prezidenti Avropa Kino Akademiyasının üzvü dünya şöhrətli kinematografçı Tina Lokdur. Həyecanlıyam, hər şey hazırdır, ancaq reaksiyaların necə olacağını bilmirik. Mənim fikrimcə hər